Hərbi inizi salamlayıram. Hoş gördük, dəyərli izləyicilər. Fevralın 22-də Moskvada İlham Əliyev və Vladimir Putin-in iştiraki ilə bəyanatname imzalandı. Azərbaycan prezidentinin də qeyd etdiyi kimi, bu günə kimi Rusiyanın aramızda 245 sənəd imzalanıb. Lakin imzalanmış bu yeni bəyanamə onların arasında xüsusi əhəmiyyət kəsb edir. Bu bəyanamə bizim münasibətlərimizi müttəfiqlik səviyyəsinə çıxarır ki, bu qarşılıqlı maraqların nəzərə alınmasına əsaslanan münasibətlərin qurulması istiqamətində iki ölkə arasında önəmli mərhələnin başlanğıcı da adlandırıla bilər. Azərbaycan dövlət başçısı ilə tarixi sənədin imzalanmasından sonra mediaya biz sössüz ki, möhkə dostluq, mehriban qonşuluq, qarşılıqlı hörmət və bir-birinin maraqlarının nəzərə alınması ənənələrinə əsaslanmaqla əsl sıx qarşılıqlı müttəfiqlik münasibətlərini bundan sonra da hər tərəfli inkişaf etdirmək yəzmindəyi açıqlamasını verən Putin Bu sözləri ilə bəyan eləmiş oldu ki, rəsmi Moskva bu gündən tərəfdaşdan müttəfiqə çevrilən Azərbaycanın da maraqlarını bütün bölgə səviyyəli regional məsələlərdə nəzərə alacaq. Rusiyanlıyır ki, nə qədər öz iqtisadi və hərbi potensialına güvənsə də, bu gün müttəfiqliyə yetməyi bacaran, sözü əməli bir olan, sürətlə inkişaf edirən etibarlı bir dövlətlə bütün sahələrdə əməkdaşlığa böyə ehtiyac var. Rusiya tərəfindən bu dövlətin Azərbaycan olaraq seçilməsi heç də təsadüf deyil. Moskva tüküdücdən seçən, kimin kim olduğunu, gələcəkdə kimin hansı yerdə olacağını çox yaxşı analiz etməyə bacaran beyin mərkəzlərindən biridir. O səbəbdən də Moskva yaxşı anlayır ki, Azərbaycandan daha etibarlı dövlət axtarmaq indiki dünya düzənində çox riskli ola bilər. Çünki rəsmi Bakı gücünü istərsə müharibə zamanı döyüş meydanında, istərsə də diplomatik sferada yetərli qədər yaxşı tərəfdən nümayiş etdirməyi bacarıb. Hətta Rusiyadan Ermənistanın Azərbaycana qarşı istifadə etməsi üçün adı hallanan bəzi qanunsuz silah satışı, istifadəsi qadağan edilən raket komplekslərinin ötürülməsi ilə bağlı məsələləri çox da açıb-ağartma onun dəfələrlə ölkənin birinci adamının dilindən Moskvaya biz hər şeyin nəy, nə, nə olduğunu çox yaxşı bilirik, amma bizim düşmənimiz, hədəfimiz siz yox, Ermənistan işğalçı terrorçu rejimidir ki, kimi lazımi mesajlar verilərək Rusiyanın hərbi sənayesini daha çox zərbə altında qoymaması ilə ona əsl mərdlik dərsi keçdi. Məs bu amildə Rusiyanın belə gəliz bir geosiyasi proseslərin mərkəzində yer aldığı bir vaxtda özünə etibarlı müttəfiq axtarışı zamanı Bakının üzərində dayanmasında olduqça böyük təcrid eləyən məqamlardan da düzü Azərbaycan dəfələrlə bu cür addımları ilə sözü, addımı bir olduğunu hər kəsə göstərib. Azərbaycanın bütün qonşularına, region və dünya dövlətlərinə münasibəti ərazi bütövlükləri ilə bağlı mövqeyi bəsbəllidir. Biz buna İlham Əliyevin yanvarın ortalarında Ukrayna səfəri zamanı bir daha açıq-aydın şahid olduq. Rəsmi Bakı bu məsələdə hər zaman kartlarını açıq oynayıb. Bu nöqteyə nəzərdən, yeni sənədin imzalanması mərasimində əsasən Rusiya dövlət başçısının nə deyəcəyi, hansı açıqlamalarla diqqət mərkəzinə düşəcəyi Azərbaycan ictimaiyyətində daha diqqətlə izlənilirdi. Buna səbəb yaradan məsələlərdən biri də məhz 1 gün əvvəl Kremlin rəhbərinin Qondarmad Donsk və Luqanskin müstəqilliyini tanıması ilə bağlı qərarı oldu ki, bütün dünya bu hadisənin şokundan hələ də ayılmayıb. Məsbərəbin məqamında Putin-in İlham Əliyevlə görüşü zamanı Moskvada imzalanan müttəfiqlik sənədi barədə da danışarkən bir-birinin maraqlarının nəzərə alınması ənənələrinə əsaslanmaqla ifadələri Əslində Azərbaycan üçün olduqca önəmkəsb edən bir açıqlamadır ki, biz bu cür ifadələrə Moskva bəyanatının bəndlərində də tez-tez rast gəldik. Rusiya lideri bu sözləri ilə bir daha Azərbaycanla əlaqələrin daha yüksək yeni bir mərhələyə başladığını, Bakının istəklərini, maraqlarını da nəzərə almağa məcburuq mesajını vermiş oldu. İstənilən halda bu mühtəviyyilikdən Azərbaycanın daha çox qazanan tərəf kimi çıxması şansı var. Bu gün hələ də Qarabağda Rusiya sülh məramlarının müvəqqəti nəzarət zonası larında həllini tapmayan Azərbaycanın narahat edən bir çox məsələlər qalmaqdadır ki, həmin problemlərin də bu sənəddən sonra Bakının maraqlarına uyğun şəkildə həlli istiqamətində mühüm irəliləyişlərin nəzərə çarpbacağı istisna edilmir. Bununla bağlı Moskva bəyanatının imzalanması mərasimindən sonra Putin ilə birgə mətbuata bəyanatla çıxış edən İlham Əliyev açıqlamasında bu məsələnin məhz Kremlin rəhbərinin üzünə qarşı Moskvada Bakı-İrəvandan 9 noyabr 2020-ci il tarixli üçtərəfli bəyanatın bütün maddələrinin yerinə yetirilməsini, o cümlədən Erməni silahlı qüvvələrinin bütün Qarabağ ərazisindən çıxarılmasını gözləyir deməklə bir növ Rusiyanı götürdüyü öhdəliyi yerinə yetirməməkdə ittiham elədi. Yaxşı bilirik ki, Rusiyanın Smi işləyicisi ilə imzalanan üçtərəfli bəyanatın imzalanmasından 15 aydan çox vaxt keçməsinə baxmayaraq, 4-cü və 9-cu bəndlərində nəzərdə tutulan müddəalar hələ də öz həllini tapmayıb. Azərbaycan dövlət başçısının birgə mətbuat konfransında bu məqamı qeyd eliyərək, Zəngəzur dəhlizinin açılması istiqamətində işlərin də olduqca ləng getməsindən gileylənməsi Azərbaycanın haqlı mövqeyini sonadək müdafiə edəyəcəyini bir daha nümayiş etdirdi. Azad alsaçlı bəyanatının hər bir bəndində məs ərazi bütövlüyünə və dövlət sərhədlərinin toxunulmazlığına qarşılıqlı hörmət, eləcə də bir-birinin daxili işlərinə qarışmamaq ifadəsinə diqqət yetirsək, o zaman bizə bir çox məqam aydın ola bilər. Əgər Rusiyanın əsas adamı Qarabağı istər müharibə, istərsə də müharibədən sonrakı mərhələdə etdiyi açıqlamalarda Azərbaycanın tarixi torpaqları kimi qeyd edərsə, bu o deməkdir ki, bəyanamədə yer alan bu ifadə ilə Moskva yaxın gələcəkdə Qarabağın dağlı hissəsində Rusiya sülh qramlarının müvəqqəti nəzarət zonasında olan ərazilərin tezliklə Azərbaycan iqtiyarına veriləcəyinə bir işarə eləmiş oldu. Hazırda Azərbaycan dünyada yeganə dövlətdir ki, həm NATO-nun əsas güclərindən hesab edilən Türkiyə ilə müttəfiqlik bəyanatı imzalayıb, həm də NATO-nun bu gün soyuq müharibəsinin pik həddə çatdığı Rusiya ilə müttəfiqlik qarşılıqlı fəaliyyəti haqqında sənədə qol çəkib. Bununla da Azərbaycan demək olar ki, dünyanın aralarında bölən 2 güc mərkəzi ilə dil təban hər iki tərəfin əməkdaşlıqda maraqlı olduğu ən yaxın müttəfiqə çevrilər. Eyni zamanda bəyanatı imzalamaqla Azərbaycan ona ola biləcək təhdidləri də dəf etməklə yanaşı özünü dünyadacı bu qarışıq mürəkkəb proseslərdən itkisiz ən az zərərlə çıxarmaq üçün gələcəyə hesablanmış növbəti uğurlu xarici siyasət ağalarının təməlini qoydu. Aydındı ki, Rusiya Türkiyənin Azərbaycan arasında keçən il imzalanan şüşə bəyanatməsindən narahat olmadığını göstərməyə çalışsa da, endişəsi diqqətdən qaçmırdı. Biz bunu xüsusi ilə də Rusiyanın keçən ilin sonlarında NATO-ya ünvanladığı ultimatum xarakterli sənədin 7-ci maddəsində açıq müşahidə edə bildik. Belə ki, rəsmi Moskva NATO-ya ünvanladığı sənədin məlum bəndində NATO-ya üzv dövlətlər Şərqi Avropa, Cənubi Qafqaz və Mərkəzi Asiyada heç bir hərbi fəaliyyəti göstərməyəcəkləri ifadəsinə yer verib ki, bu maddənin elə məs Cənubi Qafqazda NATO üzvü Türkiyə və Azərbaycan arasındakı hərbi inteqrasiyanı nəzərdə tutduğu aydındır. Ultimatumdan sonra çıxıb periyotta Şuşa bəyanaməsinin Türkiyə və Azərbaycan tərəfindən ratifikasiya edilib qüvvəyə mindiyini gördük. Bununla da hər iki tərəf Moskvanın narahatlığının daha işə yaramayacağını rəsmi şəkildə elan etdi. Beləcə heç bir halda Şuşa bəyanaməsinin dəyişməyəcəyi, təhlükəsizliyimizdə birinci önəm təşkil edəcəyi təmin olundu. Bəyədin olur ki, Ukrayna-nın gərginlik fonunda Rusiya kollektiv NATO-dan ala bilmədiyi toxunulmazlıq təminatını Azərbaycan vasitəsilə reallaşdırmaq istəyir. Dolayız ilə Rusiya istəyir ki, Azərbaycan onun sabitliyinin, ərazi bütövlüyünün Cənubi Qafqazda təminatına çevrilsin. Ona görə bəlkə də Moskva şüa bəyanatının Türkiyə-Azərbaycan arasında ikili çərçivədə qalacağı, NATO müstəvisinə keçməyəcəyi barədə təminat istəyirdi. Moskva bəyanatəsi ilə də həmin istəyinə nail oldu deyə bilərik. Şübhəsiz ki, isə 44 günlük müharibə zamanı istərsə də postkonflikt dövründə regional və qlobal proseslərlə bağlı qərarlarında Ankara ilə daimi təmasdu olan rəsmi Bakının bu məsələ ilə bağlı da Türkiyənin mövqeyini öyrəndiyi istisna edilmir. Rusiyanın strateji qayğılarına və NATO-nu özünə təhdid kimi görməsini anlayırıq. Buna görə də hər iki tərəfin özünü güvəndə hiss eləyəcəyi yeni qaydalar və prinsiplər formalaşdırmağımıza ehtiyac var idi ki, Bakı da bu fürzdən yararlanmağı bacardı.